Ermənistanda seçki yaxınlaşdıqca Paşinyan iyun ayında baş tutacaq seçkilərdə qalib olmaq üçün məntiqsiz bəyanatlar verməyə davam edir. Əsasən son günlər Zəngəzur ətrafında yaşananları beynəlmiləşdirməklə dividend qazanmağa çalışır. Ermənistanda kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq ölkəmiz üçün beynəlxalq əhəmiyyət daşıyan Zəngəzur dəhlizi və digər kommunikasiya xətlərinin açılmasına nail olunacaq. Bu həm noyabr bəyannaməsində öz əksini tapıb, həm də Zəngəzur Azərbaycanın tarixi torpaqlarıdır və Ermənistan gecikdir. Bu reallıqla barışmağa məcburdur. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcək. İstəməsə də zorla həll edəcək. Necə ki, mən demişdim müxaribədən əvvəl və müxaribə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Ötən gün İrəvanda Təhlükəsizlik Şurasının iclasında başnazir vəzifəsini icra edən Nikol Paşinyan Zəngəzur dəhlizinin açılmayacağı barədə sərsəm bəyanat verməklə əldə olunan üç tərəfli razılaşmanın və üzərinə düşən öhdəliyin növbəti dəfə Ermənistan tərəfindən pozulmasına cəhd etdi. Millət vəkili Hikmət Babaoğlu deyir ki, Paşinyan seçki ərəfəsində həm xaricdə, həm də daxildə dəstək qazanmaq və seçki kimi daha çox tərəfdar əldə etmək məqsədi ilə bu cür bəyanatlarla öz mövqeyini möhkəmləndirməyə çalışır. Zəngəzur dəhlizi açılmayacaq deməklə əslində bu proseslərdə özünün mövqeyini möhkəmləndirmək nəticə itibarilə Ermənistan olan radikalların və mövqelərini hələ bu vaxta qədər dəqiqləşdirə bilməmiş seçicilərin səsini almağa hesablanıbdır onun bu açıqlaması. Politoloq Fikrət Sadıqovun sözlərinə görə, müharibədə Azərbaycana uduzan Paşinyan o vaxtdan ölkədə yaşanan siyasi qarşıdurmaların qarşısını almaq və hakimiyyətə gəlməyə çalışan digər qüvvələri üstələmək üçün ölkədə baş tutacaq növbəti seçicilərə kimi belə bəyanatları verməyə məcburdur. Zəngəzur dəhlizinə bu gec tez açılacaq. Bu bir sıra regional dövlətlərin maraqlarına cavab verir və burada başqa bir yol da ola bilməz, başqa bir variantı da yoxdur burada. Sadəcə olaraq görünür, burada iki səbəb var. Birincisi, o seçki qabağı bir kampaniya çərçivəsində bunlar belə bir bəyanatlar verir. Digər tərəfdən görünür, bunlar o Türkiyə-Azərbaycan birliyindən çox narahatdırlar, çox qorxurlar. Ekspertlər deyir ki, regionda yaranmış yeni, geostrateji reallığı qəbul etməyən qüvvələrdən biri də Minsk qrupunun həmsədrləridir ki, onların bu məsələyə müdaxiləsi və Paşinyanı bu mövqeydən çəkindirməklə mövcud vəziyyətdən yenidən öz maraqları üçün geosiyasi alət kimi istifadə etməyə cəhdləri də mövcuddur. Ayrı-ayrı xarici siyasət idarələrinin, nümayəndələrinin danışıqlarından, Paşinyana zənglərindən və ya Paşinyanın onlara zənglərindən biz bu prosesin bir qədər manipulyasiya edildiyinin şahidi oluruq. Təsadüfü deyil ki, razılaşdırılmış sərhədlərin, Sovet dövrünə olan sərhədlərin delimitasiyası və demarkasiyası zamanı Paşinyan yenidən bunu beynəlmiləşdirməyə cəhd etdi. Qeyd et ki, hazırda Zəngəzur dəhlizinin açılması istiqamətində və bu dəhlizi əhatə edəcək ölkələrlə Azərbaycan arasında danışıqlar aparılır. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space Xəbər.